burada gənclərin layihə yazılması bacarıqlarının artırılması, eləcə də layihə menecmenti bacarıqlarının artırılmasına yönəlmiş təlimlər keçdik. Düşünürəm ki, bu cür layihələr gənclərin inkişaf yolunda böyük önəm kəsb edir. Praktik olaraq layihə hazırlamaq bacarıqlarına malik oldular. Qeyri-kommersiya təşkilatların verilməsi üçün imkan şəraiti yaradıldı. Biz yeni layihələri həyat keçirə biləcəyik. Təlimçinin dediyi hekayələr, sözlər vasitəsilə bizi həyata hazırlaşdırılmış üçün bir aura verildi.